Allah hamdolsun canavardır day bu. Kia Mojave 2022. Bu nə maşındır? Allah. 22 bir paydan 19.900. 3 motor 4 çəkən. Bundan o tərəfə nə deyim? 360 soyuducu, qızdırıcı, xəttə getmə, korca önə nəzarət, xəttin içində sürüş, avtomatik tormozlama, qapıda set, masajlı stenkalar. Həqiqətən də çox möhtəşəmdir. Yan ayaq. Bazarda 300 manatlıqlardan deyil ha. Təkərlər ideal, disklər ideal. 4 dənə kuşdur, 4-ü də işlər vəziyyətdədir. 6 ideal vəziyyətdə. Bagaj ideal vəziyyətdə açılır, bağlanır. Hər hansısa bir bağlamağında falan problem yoxdur. Çox möhtəşəmdir. Buraların plonkasına qədər var. Yan stenkanın da idarəçisi var. Texpasport 6472 2022-ci il. Maşın çox ideal vəziyyətdədir həqiqətən. Söz tapmıram deməyə. Belə maşın kimsə gətirib. Görmüsünüz belə bir maşın?